Tələblərimiz odur ki, ekoloji cinayətə son verməkdir və biz tələblərimiz yerinə yetirənə qədər də buradayıq. Biz neçə günlərdir ki, burada əzmkarlıq göstəririk. Könüllülər adından demək istəyirəm ki, bütün dünya bizim səsimizə səs versin. Ekoloji terrorla mübarizə aparaq. Oğlanlı, qızlı, hamımız bir yumruq ətrafında birləşmişik və bir dənə məqsədimiz var. Öz torpaqlarımızda, öz vətənimizdə ekoloji terrorun qarşısının alınması, ekoloji cinayətə son qoyulması. Havanın soyuqluğundan və vaxtdan asılı olmayaraq, ekoloji terror əleyhinə etirazlar gecə saatlarında da keçirilir. Ekofeallar müxtəlif dillərdə şüarlar səsləndirərək qanunsuz istismarın dayandırılmasına çağırış edirlər. Səyyəfəl ruhiyyə ilə, böyük qurur hissi ilə biz bu aksiyanı davam elətdiririk və növbəti bizim İstəklərimiz yerinə yetirilənə qədər bu aksiya davam edəcək. Əhval ruhiyyəmiz hər zaman yüksək səviyyədədir. Çünki biz dövlətimiz üçün buradayıq və Azərbaycan üçün əlimizdən gələn hər bir şey etməyə hazırıq. Təbii sərvətlərimizin talanmasının qarşısı alınsın. Bizim tələblərimiz yerinə yetirilənə qədər biz burada aksiyamızı keçirməyə davam edəcəyik. Havanın şaxtalı olmasına baxmayaraq bizim aksiyamız davam edəcək.